bir bu gün e, mərkəzin internet klub vasitəsilə aparıcı dövlətlərin təşkilatlarına, e, parlamentlərinə, e, nüfuzlu media nümayəndələrinə 20-ci əsrin ən dəhşətli soyqırım hadisələrindən biri olan Xocalı soyqırımı barədə məlumat çatdırırıq. E, bu bizim vətəndaşlıq mövqeyimizi bildirməklə bərabər, Xocalı fəvədicəsinə şəhid olmuş insanların e, insan ruhu qarşısında mədəni borcumuzdur. E, biz e, Mən ə, bir məkətblü kimi əminəm ki, Heydər Əliyev Fonduna Prezidentdir, Leyla Əliyevanın təşəbbüsü ilə yaradılmış Xocalıya ə, ə, ədalət kampaniyası ə, qoşularaq xalqımıza qarşı, ə, xalqımıza qarşı ə, keçirilmiş ermənlər tərəfindən soyqun siyasəti haqqında məlumatların dünya ictimaiyyətinə çatdırılması, bundan ə, çatdırılması aksiyası bundan sonra da gənclərimiz tərəfindən davam etdiriləcəkdir.